Azərbaycanın Tehrandakı səfirliyinə terror hücumu, ardınca Bakıda və regionlarda İran casuslarının aşkarlanması artıq bu ölkələ münasibətlərimizə yenidən baxmaq üçün ciddi səbəbdir. Millət vəkili Cavanşir Feyziyev düşünür ki, bu günlərdə Azərbaycan xüsusi xidmət orqanları tərəfindən İran vətəndaşlarından və İran yönlü insanlardan ibarət terrorçu dəstənin aşkarlanması və həbs edilməsi bizim üçün həyəcan siqnalı olmalıdır. Səfirliyimizə qarşı törədilmiş terror aktının İran hakimiyyət tərəfindən örtbasdır edilməsi cəhdləri, onu adi məişət insidenti kimi qələmə vermək cəhdi onu göstərir ki, bu namərd hücumun arxasında İran hakimiyyəti ilə bağlı qüvvələr dayanır. Odur ki, biz öz ərazimizdə də ayıq sayıq olmalı, müxtəlif humanitar və mədəni missiyalar adı altında Azərbaycan ərazisində fəaliyyət göstərən İran təşkilatlarının fəaliyyətinə xüsusi diqqət yetirməliyik. Bu günlərdə Azərbaycan xüsusi xidmət orqanları tərəfindən İran vətəndaşlarından ibarət terrorçu dəstənin olunması və həbs edilməsi də bizim üçün həyəcan siqnalı olmalıdır. İstər dövlət qurumları səviyyəsində, istərsə də vətəndaş cəmiyyəti səviyyəsində İranla olan bütün əlaqələr bir daha təftiş olunmalı, içərimizdə yuva salmış terrorçular təhlükə baş vermədən öncə zərərsizləşdirilməlidir. Xüsusilə dini pərdə altında həyata keçirilən qarşılıqlı səfərlər, İranda dini təhsil adı altında gənclərimizin bu ölkəyə aparılması tam dayandırılmalıdır. İran misyonerlərinin digər ölkələrin ərazilərindəki terrorçuluq fəaliyyəti və onun ağır nəticələri haqqında ictimaiyyət geniş şəkildə məlumatlandırılmalıdır. Bütün bunlar ölkə daxilində daim aparılmalı olan izahat işlərdir və İrandan gələn mümkün təhlükələri önləmək üçün zəruridir. Lakin bunlarla yanaşı, İranda yaşayan soydaşlarımızın həyatına təhlükə, onların haqlarının müdafiəsi də Azərbaycan-İran münasibətlərində ön plana çıxarılmalıdır. Biz İran hakimiyyətindən onun ərazisində yaşayan 40 milyondan çox soydaşımızın bütün fundamental insan haqlarının təmin olunmasını tələb etməliyik. Urmiya gölünün məqsədli şəkildə qurudulması, azərbaycanlıların qədim yaşayış məskənlərindən köçürülməsi İran hakimiyyət tərəfindən soydaşlarımıza qarşı həyata keçirilən soyqırım hadisəsidir. Biz həm iki tərəfli münasibətlər səviyyəsində, həm də beynəlxalq platformalarda bütün bu cinayətlərə son qoyulmasını daha da qətiyyətlə tələb etməli və İranda öz haqlarını müdafiə edən soydaşlarımızın mübarizəsinə dəstək verməliyik.